Laçında can Laçın Novruz yarmarkası keçirilir. Bu gün keçirilən bayram e, Laçın sakinlərinin 32 il sonra qarşıladığı ilk bahardır. Ona görə ilkbahar ki bu illər ərzində onlar bir dəfə də olsun bayramlarını öz doğma yurd yuvalarında qeyd etməyib. Odur ki Laçınlılar bu baharı bir başqa sevinclə qarşılayır. Laçında vətənimizdə bayram keçiririk. Novruz bayramını keçiririk. Həm bu bayramın təbrik eləyirik. <laughs> Həmişə şey, belə bayramları bu laçında keçidəy. Hamınız təbrik eləyirəm. 32 ildən sonra ki, Azərbaycan da belə bir Noğuruz bayramı keçirdi. Bunu heç nə ilə əvəzləşdirmək olmaz. Nə qədər hava sərt olsa da biz onu hiss eləmirik. Çünki bu günü çox gözləmişik. Hər şey əladır. Allah təala varlısın bu İşi tərk edənlərin hamısına, hamısına can sağlığı diləyirəm. Laçında keçirilən can Laçın Novruz yarmarkasında həm Laçında hazırlanan məhsullar eləcə də tanınmış sənətkarların əl işləri sərgilənir. Eyni zamanda bayram şənliyində milli adətlərə uyğun müxtəlif əyləncəli proqramlar nümayiş olunur. Can Laçın Novruz yarmarkasının bir özəlliyi də var ki, o da Torpaq Çərşənbəsinin Həkäriçayının kənarında keçirilməsidir. Yarmarkada milli brendlərimizin məhsulları sərgilənir. Laçında bəcərilən kənd təsərrüfatı məhsulları, Laçın xanımlarının əl işləri və şirniyyatlar da yarmarkada yer alıb. Özü Özünüzün də gördüyünüz kimi bayram Laçında necə keçir, yüksək əhval-ruhiyyə ilə. Bizim burada yarmarkamız təşkil olunur. Demək olar ki, onların əksəriyyəti Laçın istehsalıdır. Laçında Zərti Avrosanay parkında iri həcmli, maliyyət tutumuna sahib maliç olan Müəssələrin məhsullarıdır. Əmindəbayıq müsahibə Hidayət qızı Space xəbərləçin.